Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyin TV izləyiciləri. Mən Maqsud Mahmudov, yenə sizin qarşınızdayım. Artıq bu gün ayın 28 yanvar 2021-ci ildir. Mən bir 3 gün bundan qabaq Azərbaycanda bir telekanalizasiya var. Priton Xəzər TV. Onun rəhbəri Papa Roza Murad Dadaşov haqqında çıxış eləmişdim. Onun necə qızları Dubaya, məmurlara, Türk iş adamları satması barəsində çıxış eləmişdim. Bu şərəfsiz ertəsi gün durdu. Hamımız bilirik ki, son 3 gündə Qaradağ ərazisində 17 şəhidimiz, onların valideynləri qabağında baş əyirik. Allah onlara qəni-qəni rəhmət eləsin. Necə onların fəryadı var ki, balalarının məzarı su ilə dolub, yerlərini dəyişin. Bunlar öz səslərini prezidentə çatdırmaq üçün əllərindən gələn eləyirlər. Bu, həmin bu Papa Roza Murad Dadaşov, Papa Roza Murad Dadaşov çıxıb belə bir ifadə işlətmişdir ki, bunlar özləri qəbirlərə su töküblər, bunlar hamısı şovdur. Təlxə, şovmen sənsən, gözdə, mən səndən faktlarla danışacağım. İndi əzləyəcəm, mən 3, baxmışsınız buna, 3 video göstərəcəm və verilişimizi davam etdirəcək. Hə, Murad Dadaşov, sənə dedim axı, sən kişilikdən danışma da, sənin yerin kişilikdir. Allah Anar Məmmədxanova rəhmət eləsin. Əgər narahatçılığın varsa mənim çıxışımdan, Muradə Dadaşova, Papa Roza, Xəzər TV, Skype ilə canlı yayımaç, mən səndən şəxsən təkbətək debata çıxıb, faktlarla sənə subut eləyə bilərəm ki, Anar Məmmədxanov, Allah qəni-qəni ona rəhmət eləsin, niyə görə səndən küsülüydü? Hə, Murad Dadaşov, bir vaxt belə bir qatırlama ilə çıxış elədim. Murad Dadaşov, qatıqlamağın birincisini sənə izah edəcəm. Deyirsən ki, sən keç ol dövlət rəhbəri, Girənşik, Papa Roza, neft də sənin olsun. Heydər Əliyevin bir sözü var idi. Neft xalqındır, neft xalqa məxsusdur. Cındır. Bunu bir dəfə bir il bundan qabaq dedin ki, neft xalqın dövlətindir. Burada da deyirsən ki, keç sən də ol prezident, neft olsun sənin. Papa Roza. Bu bir. İkinci, o ananın, mən bir hansı ki Qaradağ ərazisində şəhid anasının bir fəryadını sənə göstərəcəm. Be qeyrət, Papa Roza. Dadaşov, sən nə şərəfsiz uğraşsan, hansı ana gələr balasının qəbrinin üstə, təzə bastırılmış balasının qəbrinə, hələ o ət sümükdən ayrılmayıb, ay uğraş, hansı ana gələr qəssən ora su tökər, hə? Ay şərəfsiz, özün klon tulasan deyə, öz fikirlərindən necə hərəkət eləyərdin cəmaata yayıma gidən, sən necə mundar adamsan, mən demişəm axı, sən Papa Rozasan, sən ömrü boyu girənliklə, dalıbı döydürməklə Telman Aistə, qardaşımız Aistə Telman kimlərinə, böyük məmurlara qız çıxarda, gəldin xalq artisti oldun. Mən deyəndə ki, bu təqdimatı aparıb prezidentin yanına qoyan bu uğraşlar var, ha? Səni kimi perpetuxa xalq artisti verirlər, ha? Onların papağına tüpürüm.
İndi gəl Murad dadaşım. Mən üçüncü bir videonu göstərmək istəyirəm də. Burada nə var ki, sən həqiqəti xoşlayırsan, mən də həqiqətdən. Həmin şəhid ailələri gör nə aparıb 17-sini. Eldar Əzov kimi başının papağını şoförünə verən oğraşlar. Mən o dəfə də dedim. Prezidentin ondan xəbəri yoxdur. Əgər bu şikayətçiləri, bu cəmaatın ahnasını eşitmişsə, deməli prezidentin də ondan xəbəri var. Çünki şəhidlərin dəfn eləməyini sırf Bakı şəhər icra başçısı və rayonların icra başçılarına aid idi. Ay oğraş Murad dadaşım, sən çıxıb efirdən bunu səslənməliydin ki, İlham Əliyev sizə qarşı təxribat eləyirlər. Əgər İlham Əliyev bunları eşidib, necə deyir, yəni mənə şikayət çatmır ha, eşidib göz yumursa, deməli onun prezidentliyində yeri ola bilməz. İndi Murad dadaşım, həmin şəhid balalarının necə ahına-ahına biz baxmışıq. Bir də sənə video göstərsəm, sən də bir daha ona bax ilə də nə olar? Murad dadaşım, balaların bahalı butiklərdə, balaların evin içində veysəbət sürür, evin kvadratı Allah bilir nə qədədir. Balalarımın dəstgalı evləri, iqruşqaları, bundan danış da Murad deyil. Niyə bundan danışmırsan? Hə, Murad dadaşım, bax görsən, oğlun uşaqdır. Mən ona ölüm arzulamaram. Üç bala var. Hamımızın balası var. Mən ölümü sənin kimi paparozalara arzulayaram. Buyur bax evə. Bəs bizim o şəhid balaları. Hə Murad dadaşı? Evin kvadraturası var. Uşağın qulanqı eləyir. Əlbəttə ki sən gey. Sən dalını verən şərəfsiz. Sən deyərsən ki əlbəttə ki sən deyərsən ki neft. Prezidentə məxsusdur, dövlətə məxsusdur. Əlbəttə ki, sən deyərsən girmək üçün ki, girmək üçün. Sən deyərsən ki, əlbəttə ki, şəhid ailələri qəssən getdi su tökdü ora. Təxribatı sən eləyərsən. Amma bu uşağın belə də olur. Mən uşağıma pisliyi arzulamaram. Allah onu xoşbaxt eləsin. Bəli, analar, şəhid anaları, ataları orada yandığından deyirlər, Murad dadaşı, sənin balaların bura qismət olsun. Körpədir. O balaların günahı yox. Sən oğraşsan, sən pidarassan. O uşaqlara Allah uzun ömür versin. O üç bala var. Mənim də balam var. O şəhid analarını, o şəhid başa düşürük şəhid atalarını. Çünki yanırlar ki, balaları necə, balaları necə. O suyun altındadırlar, Murad dadaşım. Bax, söhbət budur. Amma sənin oğlun evin kvadraturası bəlli deyil, evində velisəbət sürür, ən bahalı iqruşqalarla qoy oynasın, uşaqdır, körpədir, Murad dadaşı. Bəs o şəhid balalarının günü rüzgarı necə olacaq? Niyə deyirsən ki, təxribat yaradırlar? Hə, şərəfsiz. Hə, keçək əsas məsələyə. Mən o dəfə də demişdim, bir də yadıma salacaq. Sevinç Əliyeva. Gülmar İsayeva. Solmaz Bagiyeva. Bu xanım yalvar yaxar eləyib adını deməkdən bir qələt deləmişəm. Tanıyırsan da bu xanım kimdir? Abid Şərifova satdığım. Bax, bax bu xanım. Abid Şərifovun ona aldığı maşın. Və sonda Tünzalə Mirzəyeva. Murad dadaşı, sən kişi işinlə məşğul olma. Get paparozalıq belə. Başa düşdün, bu qızlar kimdir? Bu qızlar məmurlara, bu qızlar iş adamlarına və sonda bu qızların başçısı bir üzü bağlı qız var idi. Adını üst örtülü deyəcəm. Nəzrindir, Nərgizdir, nədir? Onu başçı seçib, bu qızları Türkiyə aparıb satırsan. Bunların içindən biri, şəxsən mənə çıxdı Murad dadaşıv. Dedi ki, paparoza, paparoza telekanalında bu qızları hamısını işıqlandırır, reklam edir ki, bunların qiyməti olsun. Bunlar bahalaşsınlar. Niyə görə? Baha qiymətə düşünür. Nuşrovan qaya sən satmışsan da bunları. Mən satmamışam ki, hə? Şərəfsiz, biqeyrət. İndi durub deyəsək ki, şəhid anaları qəssən təxribat edir, öz balalarının qəbrinizə su tökür. Ay oğraş, bu ağlıva hardan gəldi belə sənin? Hansı ana, hansı ata balasının qəbrinə su tökər, hə? Cındır. Əlbəttə ki, uşağın elə dəbdəbə həyat sürür. Tünzalə Mirzəyevaların, uşağın
dəbdəbəli həyat sürür. Nərgizlərin, uşağın dəbdəbəli həyat sürür. Sevinç Əliyevalar, uşağın dəbdəbəli həyat sürür. Gülbar İsayeva, uşağın dəbdəbəli həyat sürür. Solmaz Bagirova, hələm bular, bular. Heç nədir? Paparoza, bunların hamısını sən valikə çıxardırsan, şərəfsiz. Sənin kişilikdə yerin ola bilməz, kişi işinə qatışma. Sən qatışma, eybi o. Cəmatin şikayəti, mən əminəm ki, o şəhid anaların şikayəti 2-3 günə həll olacaq. 17 şəhidimiz, 2-ci şəhid, şəhidlər xiyabanı dəfn olunacaq. İlham Əliyev ona əncam çəkəcək. Sənin kimi pidarazlar, sənin kimi şərəfsizlər, sənin kimi arxasını aparıb telman kimlərinə verən, bax, bu qızları sata-sata, bunlar da hansı ki, anadan olanda hansı bir kişinin qızı olublar. O, bu fahişələrə görə, bunların atası təhqir eləmək lazım deyil. Bəli, ərə gedib ayrılanı var, problemdə olanı var. Sən bunların, qadındır da, zəif məhluqdur. Bunların zəifliyindən istifadə edib Murad Dadaşov. Nə var, nə var, telekanalda biraz reklam olunacaqlar deyə. İstifadə edib bunları valikə çıxardan şərəfsiz. Oğlun evdə 3 balon var. O, körpə, o çəkilib verdi, hiç səhv eləmirəmsə, sənin evində 5 il bundan qabaq onu mənə ötürmüşdülər. 5, indi həmin o uşağın olar, 10 yaşı, böyük uşağın da yəqin 18 yaşı var. Niyə gedmədi Murad Dadaşı, Peter Konçinli? Niyə gedmədi o Qarabağ döyüşlərinə? Mənə cavab ver, niyə gedmədi? Gedməz də, bunların pulu ilə sən kişi olub ortaya çıxmışsan. Bunların pulu ilə sən... Azərbaycan xanımını yaxşısından uzaq aparıb məmurlara, Türkiyədəki böyük iş adamlarına sata-sata kişi olmuşsan sən. Yenə deyirəm, Allah Anar Məmmədxanova sənlə küsülü getdi. Niyə getdi, mən bilirəm. Narahatçılığın varsa günü təyin elə, Skype-dan çıx təkmətəyi danışaq. Sənin bundan əməllərimi mən ortaya qoyum faktlarla. Mən adlar çəkmirəm. Sən bilirsən ki, mən tarixəm də. Adlarla qoya bilərəm qabağa, ay cındır, sən nələrlə məşğul olmuşsan. Qızların biri kvartanını insan alıverinə pul ödüyür. Onu da faktla səs yazısını qoya bilərəm. Murad Dadaşov, sən lider kişi işinə qatışmaq. Başa düşdün, sən bu günləri Xəzər TV-dən Azərbaycanın prezidentinə məruzə eləməlisən ki, şəhid analarının problemləri həll olmalıdır. 17 dənə su altında, bataqlıqda olan həmin o Eldar Əzizov nədir, icra başçısı, papağını şofuna verən bir qeyrət. Oradan o bizim şəhidlər, onların hesabına biz Qarabağımızı aldıq, aparıb dəfn olunmalıdır 2-ci şəhri xiyabanda. Haçanlar açsığın olsa... Mən bütün sözlərimə cavab deyəm Murad Dadaşov. Ağıllı ol, bala, ağıllı ol.